Hörmətli izləyicilər, yeni bir layihə ilə qarşınızdayıq. Elə bir layihədir ki, yəni valla, belə bir layihə, belə bir ev sarayda yoxdur. Necə deyim, yoxdur. 2 dənə ev, 2 dənə ev. 12 sot torpaqda 2 dənə ev. 2 qardaş rahatlıqla ola bilər. 100-100 kvadrat evdir. Bir darvaza burdandır, bir darvaza da o bir tərəfdən. İndi onu da göstərəcəyik. Bunun yolu buradır, oradan yoldur, baxın. Oradan yoldur belə. İnşallah keçək tanış olmağa. Su xətti də var, yəni su xəttinə baxa bilərsiniz. Suyu var, yəni dəmir turba ilə gəlir, qəşəng. Su əla gəlir. Həyətində ağaclara baxacaqsınız, izləyəm yəni. Bura, bura. Bura birinci həyətdir. Ev, 2 dənə evdir, 3 otaqlı evdir, 2 tikilib. 2 qardaş rahatlığından alıb bölə bilər. Burada ağaclardır, yəni 1, 2, 3, 4, 5, 6, 7, bir dənə iri bir burada tut ağacı var. Burada belə balaca ağaclar da əkilir, fikir verə bilərsiniz. Gözlüyə görə, gəl. Belə bir variant sarayda yoxdur, görməkdir. İndi ağaclar yaşıllanacaq burada, burada samavarı, çayı qoyursan, içirsən. Ki qardaşın daha əla bir variantdir. Filus mansar da var da, yəni qapılarımız, girişimiz, çıxışımız ayrı olacaq, inşallah. Bax, bu evin girişi buradandır, darvazası buradandır. İnşallah gəl birinci izləyicilərimizin fikri qaçışmasın deyə. Bir dənə o bir tərəfi göstərək. Gəl, buraya gəl. Valla, bir ev boşa kubiklə çıxır. Nə kəməri çəkə bilərsən buraya. Bax, kəmər, iki qat kəmər verilib. Baxın, bir qutaracağına verilib, bir də mansardan sonra verilib. O, lap yuxarı mansar sayılır. Bir də baxın, navalatçıların hamısının turbalarını atıblar. Bak, gəl biraz ya. Evin yanına beton verilir. Fikir verirsiniz, beton verilir. Və burada da xırda ağaclar əkilir. Ama o bir evdə, həyətdə 12 sotda, 13 sota yaxın deyir qardaş. 13 sot, yəni artıqları var. Orada da bir qar, burada da bir qar. Yəni havasılarına baxa bilərik. Hələ bir qarına bir qarına bir qarına. Vav, vav, vav. İkinci darvaza. İki qardaşın ideal bir variant, iki ailə isə ideal. İkinci darvazanın yanına gəldik. Hörmətli izləyicilər, bu bir darvaza girişi oradan idi. Bir darvaza girişi də buradan. Yəni məhəlləni göstərə bilərəm, sakit məhəllədir. Burada da yəni fikir verə bilərəm, sakit məhəllədir. Yəni yaşayış olan bir məhəllədir. Burada ağacları var. Burada bu bir tərəfdə vapşe ağacı var. Qoz ağacı, əzgil ağacı, nə bilmə? Qardaş, həyət evində nə təqdim edirlər? Mənə deyirlər, ağaclar təqdim edirlər. Qardaş, baxın, belə bir ağac da var burada. Bu necə tut ağacı olmalıdır? Armud ağacıdır, hə, armud ağacıdır. Məndən yaxşı bilir, maşallah. Bir şeyə qeyd edeyim, hələ evə keçməmişəm. Mən bu həyətin ağaclarını qulluq elə eləyiblər ki, mənim çox xoşuma gəldi. Sarayda İndi hamı bilir də, gəl ziyə biraz yaxına. Sarayda, sarayda, saraya niyə görə gəlirlər? Əncirə görə, düzdür. Baxın, 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə, 8 dənə. 8 dənə, 2 dənə də burada. Bir dənə də orada üzü istəyirəm. 11 dənə iri əncir ağacı var. 11 ədəd əncir ağacı var. Yəni, bunun elə pulun satsaz ilə maşallah, vaynəsini bağlasaz ilə. Gör, nə qədər pul edir maşallah. Ev. Birinci mərtəbə, bu belə bir şeydir, düzəldilir. Orada gözlə. Baxın, belə bir şeydir, kürsüdür. Bax, 1, 2, 3, 4, 5, 6, 7. 7 daşın üstündədir. 7 daşın üstündə. Bura balkon fikirləşilir. Bax, bura. Bura balkon. Bura indi beton sütaşı olunacaq. Kim istəsər gələcəyinə, bura cam balkonla da bağlayıblar. İndi problem yoxdur. Evin dəmir rəşatqaları qaydasında. Bura betondur. Görürsünüz, bura şeyin çıxıntısıdır, bura betondur. Yallah Allahın əmriyinə, girin yerlə tanış olaq, gəl ziyar. Gəl keç inşallah, birinci sən keçə və birinci bir hesaba küləklidir. Küləklidir. Deməli, gəldiyim hürmətli izləyicilər evə. Evə gəldiyim görürsün, evin, polşin görülür, polları vurulub. İndi bura şülpofka olunmalıdır. Bir də aboizat, xırda-mırda işləri qalıb, burada avadılır, qapı işləri qalıb. Bura məqqatıdır. Bura məhqqatdır, tok sistemləri çəkilir, hər şey qaydasında. Pəncərlər kalitsiyyəli pəncərlərdir, bahalı pəncərlərdir. Tok sistemləri atılıb, bir şeyə qeyd edeyim, bax bunu niyə göstərirəm? Bax, bura mən özüm çıxartdırmışam ki, ziyafətə zəhmət olmasa... Zəhmət olmasa bir dənə bax buranı göstər. Buranın deməli, bax buranın.
Padval kimi buna şey düzeldiniz deyirlər. Yəni ona görə saxlayıblar. Betonlaşdırıblar, staşki eləyiblər. Burada balon bankı yığmaq üçün nərdivan düzəldəcəklər aşağı. Elə bir şey olacaq. Əla bir variantdır. Bax tez izlər. Deməli bura sanzeldir. Hamam tualetdir. Ağardılma işləri görülüb. Burada indi paltam yerləri olacaq. Burada da hamam tualet. Orada hamam tualet fikirləşdirilib. Burada da paltam yanı yeri fikirləşdirilib. İnşallah. Deməli 3 otaqdır. Bir mətbəxlə tanış olduq. Sanzeylə tanış olduq. Bunu istəsəyin növbətin çoxdur. Baxa bilərik. Əla, əla. Yaşın. Çox gözəl bir. Qoşaq bu cümlə daha deməyə ehtiyac yoxdur. Yəni, pula ehtiyac olduğundan saxlıdır. Yəni, qardaşlar ki, mən buranı saxlıbar arasında. Yəni, pencərəyə baxın. Öz həyatından sonra. Sakit küçədir. Bu cüzdür, torpaqlar böyüdü. 10 sol, 12 sol. Yəni, ona görə yaxın. Burada ağardılma işləri gördüm. Kabel, bax, antenanın kabeli, tokşunurlar, hamısı atılır. Yuxarıda ağardılır, fikir verə bilərsiniz. Bir şeyə qeyd edeyim ki, beton burada filtrələr döşək. Yəni, beton filtrələr, köhnə filtrələrdən düzdür, yaxşı filtrələrdən, bilən bilir də indi olar, qiymətlidir. İnşallah ki, zeyn verməkli də olar. Ərəvalı ölçüləri bilər, 24 kvadrat, normal bir ölçüdür. Bu, ərzə ağacı olan tərəfə baxır, ərəvalı, daman işlərə qardılır. Burada indi bir amoe işi qalır, bir də polun, çırpok, kolun laq qoyulması, bir də qapı işləri qalır. 100 kvadrat evdir. 100 kvadrat evdir. Yəni 2 ev birlikdə, yəni 200 kvadrat evdir. Elə 2 dənə 200 kvadrat ev 12 solda. 2 qardaşın rahatlığına rahat qoya bilir. Vav, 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 vav. Zarın aşağıdan iridir. İri bir zamanla rastlaşırız. Bax, bu şeylərin küzlərinə qədər alıb qoyurlar. Materialları var. Bu polun küzlərinin materialına qədər alıb qoyurlar. Yenə siz amoe qurmalısınız. Qatları alıb qoymalısınız, laq qurmalısınız. Bu da qoşaq daş gün, pəncərəsi öz həyatına baxın, baxa bilərsiniz. Dəmir qaşotluları qarşısında, bir dənə var bu qovuşu evi alsanız, bəlkə dəmir qaşotlasına əcəyləndirsiniz, 5-6 gün pul gedir. Çünki ev böyük, 200 kvadrat, 2 dənə evdir. 9 sistemləri hər şey qarşısında, duvar ağırlığı, üzlüyü də bunun bilinə, bax, tok sistemi, kabel sistemi, hər şey qarşısında. Poldakı qalınlığında, yəni baxa bilərsiniz, polu qalınlığına baxa bilərsiniz, hər şey qarşısındadır. İki ailə için, iki ailə için də ideal bir variant görmək istəyirsiniz. Hər ailə 6 sot torpaq üçün də əla bir variant deyirsiniz. Yəni, burada bir otaqları çəkdik inşallah. İnşallah, biz hələ videonu saxlamırıq. Baba evi çəkdik inşallah. Bu birinci evi. Görmək istəyirsiniz, bu birinci evdir. Keçək biz ikinci evlə tanışırlar. Gedir indi, gəlin bu tərəfdən gedir, gedər. Ya Allah, getdik. Gelir buradan, bir haq buradan kesmədik. Ama aşağılar bu da var, eyvallah yani. İnsan heç burada qocalar mı? Valla, gözəldir, əncil ağaclarına baxın valla. Görün abi burada əncil ağaclarına. Buradan bir şey qeyd edin, buradan qeyd edin. Mansara çıxış var. Görürsünüz, bir mansara çıxış buradandır, bir mansara çıxış buradandır. İki dənə yerdən çıxış var. İki qarış mansardı ortadan bölür, istifadə edir. Nə parmaq baxdır? Əncil ağaclarına fikir bölürüz da, maşallah. Normal, hər şey qaydasında. Gəldik, ikinci evlə tanış oluruq. İkinci ev. Bu qiymətə iki dənə ev. 12 sot torpağın içində belə bir variant saray qəsbəsində yoxdur. İnşallah 1, 2, 3, 4, 5. 5 daşın üstündə kürsüdədir. Beton monolit söhbəti, filtrədir, bura beton monolit verilib artırmasına. Bir şey də qeyd edim, kəməri qaydasındadır. Burada obri proyektlə, obri evdən eyni proyektdir. Burada balkon fikirləşilib. Burada staşki olunacaq gələcəyinə. Burada istəsəyəz cam balkon dilətdirə bilərsiniz. Nə variant istəsəyəz dilətdirə bilərsiniz. İnşallah, yallah, Allahın əmrini bir yerə. Bu evdə, məsələn, bu evdə padlox işləri qalır, açığı deyirəm, padlox işləri. Burada beton filtrələrlə eləyiblər bu evdə. Burada müəyyən işlər qalır, burada biraz çox iş qalır. Amma pol işi tam görülür. Polu vurublar, atdığım vurublar, üstündə də dik vurublar. Yəni, möhkəmdir, yəni gəzməyinə heç bir şey yox, narazılığı yoxdur. İnşallah, keçək zavrla tanış olar. Zirzəmin olması işini yandı. Kameran işini yandı, hə, əla. Biraz bura qaraltındır. Baxın, yəni, əla bir vəziyyətdədir. Buranın da bütün ştalovka işləri zamanı, ağabirma işləri görülür.
boş işlerle görülür. Öz həyatına bak, sərin hava. Buranın havası gəlir. Sarayın ümumiyyətlə havasına yani çantan olmazdı. Yani sarayın bir tərbiyyə heç çıxmasın. Yani sakit yer, balon, baxcan. Yani iki qardaş alsa, iki qardaşa, hər qardaşa 600 torpaq düşür. Bu da az deyil. 600 torpağı sarayda yerini bağlısın, 30 min, 40 min pul verirsin. İnşallah keçək növbəti otaqlarda. Bura yataq otaqlarda, ölçülərdə görə qeydə aldıq, bu şey, bu çıxılan yerə fikirləşdi. Pəncərə öz həyətinə baxır, baxa bilərsiniz pəncərə öz həyətinə baxır. Dəmir daşı otaqların öz qaydasında beton, yenə bir dənə çəkə bilərsən, beton piltə döşənir bura. Dikdəki çox qalın, dikdəki. Bu dikin biri hal-hazırda mən sizi əmin edirəm. 41 manatdan aşağı bu dikin bir dənəsini ala bilməzsiniz. Çünki mən almışam qiymətləri bilirəm. Yəni bu işin çindiyi də, yəni azdan çoxdan başını çıxır. Bura sanzo idi, indi bura taxta yığıla girəmədik. Bura hamam tuvalet sanzo idi. Burada bir yer də ayrıblar, elə bil ki, ayrıblar ki, paltaryan zad olsun. Eyni proyektdir. İki dənə evin ikisi eyni proyektdir. Bütçəyidir bir-birinə, iki qardaşın ideal bir şeydir. Yəni, darvazaları ayrı olacaq da, giriş çıxışları ayrı, bir-birlərin qabınla da böləcəklər ayrı, ayrıdırlar, sonra hər şey ayrı. Buna da geçəyini bol vurulur, dük vurulur, hər bir şey qaydasında fikir verə bilərsiniz. Pəncərə öz həyətində baxır, divandan pəncərənin arası 4 metri, 5 metri arası var. Yəni, bu özü bir normal bir şeydir, kabellər zat hər şey qaydasında, bu şey açılıb bura. 24 kvadrata yaxındır, deyəsən, qardaş dediyinə görə 24 kvadrata yaxındır. 3 otaqlı evdir. 2 dənə 3 otaqlı ev, mətbəx ayrı, sanzur ayrı, koridordakı maşallah, nə indiriyim də. Keçək növbəti bir otaq, mətbəxdir burada. Əla bir səviyyədədir, pəncərə öz həyətinə baxır. Bir də şey qeyd edirik, baxın, bura padvaldır, padvaldır. Buranı qazıblar, qazıblar, qazıblar. Hər o evdə də, bu evdə də bunker yaradırlar da. Ayrıca maşallah cəmat deyil bunker olsun, bu müharibədə bomba atılırsa girsin bunker. Bunker kimi bir şeydir, lazımlı bir şeydir. Bu həyətdə gəz-gəz bitmir. Gəl-ziyyət, əsas sürprizi axıra saxlamış ha. Buranın bir mənzərəsi var valla, yəni özünüz qiymət verin də, yəni inşallah keçirik. Alın bu rəkanına baxın, gör nə qədər beton işləmələri işləndir. İnşallah çıxırıq Mansara, hörmətli izləyicilər. Biz buradan girəcəyik, oradan çıxacaq. Gəlin görək, hörmətli izləyicilər. Vav, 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 vav. Hörmətli izləyicilər, çıxırıq inşallah. O maşallah Mansara çıxışdır, bu Atdenli çıxışdır yəni. Oradan da pirəkanı var, göstərdim, buradan da pirəkanı var. Rahat bir yerdir. Vav, vav, vav. Variantdır, əla bir var. 3 Hörmətli izləyicilər, bu da balkondur. Fikir verə bilərsiniz, o boyda bir balkondur. Mənzəriyə fikir verə bilərsiniz. Bax, bu balkonla 2 dənədir. O, bir evdə də belə bir balkon var. İndi orada gecəcək çəkdişə, yəni problem yoxdur. Yəni göstərəm. Buranın da qapısı Atdenlidir. Zaboru ayrandan sonra 2 qardaş, mansarı da bölürlər. Bir-birlərinə qaçacaqlar olmur. Darvazanı görürsünüz. Onun darvazası ayrı. O birisi qardaşın darvazası ayrı, şat çıxları ayrı, hər bir şey ayrı olacaq inşallah. Allah Allah, buranın havası var ya, havası nəyə desəz deyərdə, yəni çox sakit küçədə, yəni yaşanmalı küçədə də, yəni özünüz gəlib, özünüz şahidi ola bilərsiniz. 12 sot, 13 sot torpaq az da deyil, anasəyədim, 13 sot torpaq da. Ağacın, baxın, bu ağacın bəlkə bir 14-15 yaşı var, tut ağacına baxın, görün nə boydur tut ağacıdır. Hələ orada əri ağacı dedim, başqa ağaclar dedim. İnşallah keçək indi mansarın o bir tərəfdən girişini sizə təqdim eləyək. İnşallah keçdik bizim də o tərəfdən mansarın qapısı açıq. Gəlin görürsünüz. Vav, vav, vav. Bura mansardır, mansardır. Bura iki evin birləşməsidir. Onun qapısı da bundan axtırır. Yəni, bir yaxın mən çəkiliş elədi. Bu, buradan bölünəcək, kərpiclə, ya kubiklə bölünəcək. O qardaşı da, iki qardaş alsın, o qardaşı da mansar düşür, buna da mansar düşür. Yəni, tam bərabər səviyyədə düşür. Beton filtrlə fikir verirlər, pəncərələr zadı hər şey qaydasında. Ayə, əla bir qayda, mən sizə deyim. Mən sizə deyim, gəlin baxın. Mən sizə deyim, qoşa kubiklə fikir verir.
Ha bakın da bunu görün şifrelerinden bir şey. Maşallah mı olsun şifreli var. Bu atmalarına da adına atıyorum. Bakın. Abi. Cennet diye burası cennet. Menzereye bakın. Yani. Bak budur kıymete verildi. Kıymetin yazdım burada. Kardeş baha değil aslında. Bu ev ucuz su kıymetine verildi demiyorlar. Ki ev 12 sot 13 sot torpağıdır. Gelin maraqlarını 200 kvadrat evdir. Evin çok şey gördüm. Mansar hiç hesablamıyorum. Mansar ile bir şey sana bonus geldi çıkıyor. İnşallah real alıcılar olsa, real alıcı olsa, xayiş edirəm, real alıcı olsa zəng edəsin. Yəni dostlar, qardaşa məsləhət deyibdir. Yəni inşallah buyurun gəlin.